Salam dostlar, hoş geldiniz her birinizi. Dostlar, bugünlerim evvelikli bizde isti deyirlər, evvelikli isti, evvelikli yani sulu yemek hazırlayırıq. Bunu anam hazırlayacak. Mən de kırmızı kələmlə fərqli bir formada dolma hazırlayacağım. İnşallah ki, hoşunuza gələr dostlar. Dostlar, əvvəlikli yemək üçün bizə lazımdır 2 ədəd soğan, 200 qram ət, bir hörükdə olur da, əvvəlik, duz, sarı kök, istiyot, bir də ki, un lazımdır. Unla su ilə xəmir yoğuracaq. Əvvəlik yuldu, soyuq su töküldü. Ocağa qoyuruq ki, qaynasın, biraz burada pişsin. Soğanı xırda-xırda doğruyuruq.
kahveyi yaptırırım. Soğan çeviririk. Ete tuz döktüm. Azca siyot döktürüm. Başlayayım yoğurmağa. Yaxşı yoğururam ki açılmasın. Soğan rengi saralan kimi sarı kökü tökürük. Soğançanı çox qızartmırıq.
yağışlı havaydı dedik evde çekiliş eliye. Alınmadı çünkü gazlar söndü. Mecbur olup ocak kalyası oldu. Kişmiş doğruydu. Dolma için lazımdır dosu. Kırmızı kelen. 3 adet orta boy soğan. 350 gram ekli. 400 grama yakındır. Nane. Yumru düğü. Tuz. Yol. Bir de ki kişmiş gibi dosu. Uşaqlar bizə sağlıq, xəstələniblər. Demək olar ki, hamısı öksürür. Ona görə bu Azərbaycan yeməyi deyirlər ki, əvvəlki isti xəstənin dərmanıdır. Heç kim Allah xəstəyə çıxmış edəməsən.
Kürekunun dolmasını necə alınır? Qazda sönmüşdür, yeməyimiz qalmışdır belə. Artıq su döküm. Kürek kütlələr qaynasın, ətin kimi çıxsın. Kürek kütlələr qaynasın, ətin hamı çıxsın. Qaynanmış su dökürəm, dostlar. Əvvəli suyunu süzdüm. Bir dəfə də sudan keçirdim. İki burun ətlə birlikdə qaynasın. Qəsirəm, əqdən qızıram. Açıqı. Açıqı sütləyəm. Just take a little bit of
üzerine zeytin yağı yazdım. Ne geyri adilikti be de. O çeneye dolma. Nerede yanı Zehra? Berkler. Nasıl yerler öyle yalnız? Kırmızı. Kırmızı mı? Red. Sorun öyle yalnız mı? Sarı. Sarı ne bir daha? Zehra. Zehra. Ve kara. Zehra'yı. Kara ile keçmişsin. Erkin ile keçmişsin Zehra. Yok. Nasıl yerlerdi diye görmedim. Kırmızı da, sarı da. Bir sayı daha var.
sus görüyorsunuz. Hastalığın dermanı. Evvel içtiksin. Bir şey de. Sen saksı değil. Bir yeni dolma kilosu. Renkli dolma. Zehra demişim, mor dolma. Enişe?